Bakıda Heydər Əliyev mərkəzində ümummilli lider Heydər Əliyevin 100 illiyi ilə əlaqədar olaraq Heydər Əliyev 100 Həyatı və İrsi adlı tədbir keçirilib. Toplantıda 10-cu Qlobal Bakı Forumunun iştirakçıları, Milli Məclisin deputatları, dövlət və media nümayəndələri iştirak ediblər. Tədbir çərçivəsində qlobal liderlərin Heydər Əliyevin irsinə ehtiramı və milli kimliyin qurulması adlı panel iclasları baş tutub. В 90-м году он пригласил меня, чтобы я приехал на пару дней на Нахичевань. 90-cı illərdə Heydər Əliyev məni bir neçə günlük Naxçıvana dəvət etdi. O illər çətin dövrü idi. Yeni Azərbaycanın başlanğıc vaxtı idi. Güllələnmiş vitrinlər yadıma gəlir. Heydər Əliyev üçün bu sürgünlü idi sanki. O zaman Azərbaycan iqtisadi təcriddə idi, beynəlxalq ödənişlər edə bilmirdi, hesabındakı vəsaitləri idarə edə bilmirdi. Mən o vaxt Ukraynanın ən böyük kommersiya bankında çalışırdım və Azərbaycana gəlişim bu problemləri çözmək məqsədi daşıyırdı. Heydər Əliyevə dedim ki, narahat olmayın. Ukrayna Azərbaycanın dostudur və nə lazımdırsa edəcəyik. Onun otağı yadımdadır. Daha sonra Heydər Əliyev Ukraynaya bir günlük rəsmi səfər etdi və Ukrayna Milli Bankında oldu. Bankın idarə heyətini yığdım və biz Ukrayna Bankının maliyyə sisteminin necə qurulması ilə bağlı təcrübəmizi bölüşdük. Sonra bizim ölkələr strateji tərəfdaş oldular. Kiyevdə Heydər Əliyev adına park salındı. İrpendə küçələrə onun xanımı Zərifə Əliyevanın adı verildi. Sözün əsl mənasında Heydər Əliyev müasir Azərbaycan dövlətinin atasıdır. Düşünürəm ki, o hələ uşaq ikən Azərbaycan dövləti qurmaq arzusunda olub. Bu idealı ilə yaşayıb və buna imkan yarandıqda o, xalqını dinləməyə və yol göstərməyə hazır idi. O, Azərbaycan xalqının və dövlətinin necə gələcəyi olacağını bilirdi. Xarşo panimal, kakoy budi buduşu Azərbaycan narodu i gosudarstu. Qeyd edeyim ki, tədbirdə Albaniya prezidenti, həmçinin Ukraynanın, Gürcüstanın, Latviyanın, Serbiyanın sabiq prezidentləri, Türkiyənin sabiq xaricişlər nazirləri, beynəlxalq təşkilatlarının rəhbərləri və yüksək vəzifəli şəxslər çıxış ediblər. Nümayəndələr ümummilli lider Heydər Əliyevin irsini və fəaliyyətini yüksək qiymətləndirib və zamanında onunla çalışmaqdan məmnun olduqlarını bildiriblər. Heydər Əliyev was born and read historical moment as a true.